Vətən müharibəsi dövründə düşmən tərəfinin yaşayış məntəqələrimizə atdığı artilleriya və raket zərbələri nəticəsində zərər görən yaşayış evlərinin bərpası davam etdirilir. Təmir bərpa işlərlə yanaşı tamamilə dağılan mənzillərin yenidən tikintisi də aparılır. Ağdamda gedən işlərin təfərrüatları barədə məlumatı hazırda bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Pərviz İmranoğlu çatdıracaq. Salam Pərviz, Ağdamda dağılan və yenidən inşa olunan, təmir olunan binaların tikintisi nə yerdədir? Hər vaxtınız xeyir olsun Natavan. Bəli, biz də Ağdamdan salamlayırıq sizi. Vətən müharibəsində ən çox zərər görən rayonlardan biri də əlbəttə Ağdam idi. Ağdamın cəbhəyə yaxın kəndləri həmən vaxtı ziyan görmüşdü. Həmən dövrdə buradakı evlərin, tikililərin çox hissəsi dağıdılmışdı, zərər görmüşdü. Ümumilikdə Ağdam rayonu üzrə 1600-ə qədər yaşayış və qeyri-yaşayış obyekti zərər görmüşdü. Bəli, müharibədən sonraki dövrdə müharibə bitən kimi ölkə başçısının tapşırığına əsasən bütün yaşayış evlərini, eləcə də qeyri-yaşayış obyektlərinin bərpasına başlanıldı. Elə biz də hazırda Ağdam rayonunun Zəngişalı kəndi ərazisindəyik. Burada da dağıdılmış, zərər görmüş evlər var idi ki, həmin evlərin də bir hissəsi tikilib tam təhvilə hazırdır. O evlərdən də biri budur. Müharibə vaxtı, elə müharibədən bir neçə gün keçmiş, elə bu evin də üzərinə qırat mərmisi düşmüşdü və ev tamamilə yararsız hala salınmışdı. Onu vurğulayım ki, ümumilikdə Ağdam rayonunun ərazisində 1600-dən yuxarı evə zərər dəymişdi ki, həmin tikiliyə zərər dəymişdi ki, həmin yaşayış və qeyri-yaşayış obyektlərindən 22-si yaşayış evindən 22-si tamamilə tikilərək öz sahibinə təhvil verilib. Yerdə qalan 10 evin isə tikintisi davam etdirilir. Ümumilikdə 1600 tikilidən 1100-ü artıq təmir olunaraq, tikilib təmir olunaraq öz sahiblərinə təhvil verilib. Həmin yenidən tikilən evlərdən biri də Zəngişalı kənd sakini Sarvan Mahmudliyə aiddir. Elə onun da 2 otaqlı, 3 otaqlı daha doğrusu evi tikilərək təhvilə tam hazırdır. Elə Sarvan özü də bizimlədir. Hər vaxtın xeyri olsun Sarvan. Vaxtınız xeyir, xoş gəlmişsiniz. Necə idi? Əvvəlki eviniz hansı formada zərər görmüşdü, dağıdılmışdı? Müharibənin hansı günü? Yəni hansı mərmilərdən istifadə etmişdi düşmən tərəf? Birinci, Allah şəhidlərimizə rəhmət eləsin. Allah qazilərimizin canını sağ eləsin. 44 günlük müharibə ərzində erməni faşistlərinin atdıqları qırat mərmi nəticəsində evimiz zərər görmüşdü və yenisi ilə bərpa olunmuşdu. Allah hökumətimizə dəyməsin. Belə, yəni başqa... Sizin əvvəlki evinizlə yenidən tikilən evin hansı fərqləri var? Fərqlər yəni belə çox. Atapeliyənə, kombi, su qovşağı çox. Fərqlər çoxdur. Nə vaxtdan köçməyə planlaşdırırsınız yeni evinizi? İnşallah belə hazırdır. Yəni bugünə səhərə köçəcək. Xeyir olsun, inşallah yeni evinizdə sağ-salamat yaşayarsınız. Bəli, onu vurğulayım ki, ən çox zərər görən bir daha qeyd edilmiş rayonlardan biri də Ağdam idi ki, o 1600 yaşayış və qeyri-yaşayış evindən 1100-ü təhvil verilib. Və yerdə qalan evlərin və qeyri-yaşayış obyektlərinin isə təmiri və tikintisi həyata keçirilir ki, yaxın vaxtlarda da onlar təhvil veriləcək. Onu da vurğulayım ki, qeyri-yaşayış, yenidən tikilən qeyri-yaşayış obyekti var idi ki, 6 dənə, onun da 4-ü yenidən tikilib təhvil verilib, qalanların isə işlər, qalanların da davam etdirilir. Yəni, ümumiyyətlə dəymiş zərərin qalan hissəsi də yaxın vaxtlarda tikinti, təmir bərpa olunaraq vətəndaşların istifadəsinə veriləcək. Natavan, Ağdamda müharibədən zərər görmüş, dağılmış tikililərlə bağlı ən son məlumatlar bunlar idi. Buyurun. Təşəkkür edirəm Pərviz. Xatırladım ki, bizimlə birbaşa bağlantıda Pərviz İmranoğlu idi.